Meyve tərəvəz bol vitamin mənbəyidir. Bunun üçün də hər kəs qida rasionunda bu nemətlərdən mümkün qədər çox istifadə etməyə çalışır. Amma bir çox hallarda bu məhsulların keyfiyyəti ilə bağlı narahat edici məqamlar ortaya çıxır. Belə ki, hazırki dövrdə bazarlarda görünüşcə qüsursuz standart formalı genetik modifikasiya olunmuş meyvə tərəvəzə çox rast gəlinir. Bəs bunlar orqanizm üçün nə qədər təhlükəlidir? Bu məhsulları yerli meyvələrdən necə ayırd edə bilərik? Mövzunu əməkdaşımız Aygün Əliyeva Lənkəranda araşdırmağa çalışıb. Bu birinci növbədə kişi və qadın sonsuzluğuna gətirib çıxardır. İkinci, bir çox xəstəliklərin meydana çıxması, kanser, yəni şiş xəstəliklərin meydana çıxması, qan xəstəliklərin meydana çıxması, qaraciyyə tərəfdən, mədə-bağırsaq sistemi tərəfdən, uşaq orqanizminə mənfi təsiri çox sübut olunmuşdur. Bir çox hallarda bitkinin soyuğa, xəstəliyə dözümlü, məhsuldar olması üçün genin dəyişdirilməsi metodundan istifadə edirlər. Ölkənin istənilən bölgəsində bütün bazarlara yol açan bu cür məhsulları bir çoxumuz bəhbəhlə alırıq, gözəlliyinə valeh olur və ən əziz qonağımıza təklif edirik. Bəzilərimiz isə saralıb solan, görünüşü heç də ürək açan olmayan meyvələri alırıq. Bu meyvələrin yerli və daha sağlam olduğunu bildiyimiz üçün. Öz yerli məhsullarımı alaram mən bunu. Yəni onun xeyri var da, gübrəsi yox, başqa şey yox. Hətta ki, mən təbii meyvələri üstünlüyü verirəm həmişə. Amma o bir dənə meyvələrin heç yeməyi də düzgün deyil, istifadəsi də düzgün deyil. İndi məlumdur ki, təbii meyvələr yox dərəcəsindədir. Çünki əgər olsa da məlumdur ki, haradasa bir su yox xanalarda saxlayırlar. O da ki, keyfiyyəti, mahiyyəti biraz zayıf olur. Bəs alış-verişə gedərkən keyfiyyətli məhsulu necə tanıyaq? Bazarlıq edərkən nələrə diqqət etməliyik ki, təbii meyvə və tərəvəzlərdən dadaq? Standartlaşdırma, metrologiya və patent üzrə Dövlət Komitəsinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı GMO məhsulların xüsusi laboratoriyalardan keçdiyini bildirdi. Bizim laboratoriyanın bütün növ imkanları var GMO analizlərini aparmağa. Həmçinin komitənin laboratoriyasının funksionallığı keçən artırılmışdır, yüksəldilmişdir və artıq bütün məhsulların tərkibində DNT analizlərinin aparılması imkanları da yaradılmışdır. Mütəxəssislər Avropada, xarici ölkələrdə kurs keçmişlər. Bir sözlə qeyd etmək istəyirik ki, standartlaşdırma komitəsinin nəzarətində olan məsələdir. Soyuğa, istiliyə, quraqlığa da davamlı olan bu meyvələrə həşəratlar da yaxın gəlmir. Mütəxəssislər belə meyvələrin tərkibinin olduqca təhlükəli olduğunu və öz təsirini bir müddət sonra mütləq biruzə verdiyini bildirir. Hətta el misal da var ki, yerə düşən qurdlu meyvəni götür ye, ən dadlısı odur. Qurd bilir hara düşür. Mütəxəssislər hesab edir ki, xəstəliyə qarşı dərman istifadə edilirsə, həmin meyvənin üzərinə heç vaxt qurd gəlmir. Əgər qurd belə bu meyvəni yemirsə, gerisini siz düşünün. Bir sözlə, qəbul etdiyiniz meyvə və tərəvəzin faydalı olmasını istəyirsinizsə, hər məhsulu öz mövsümündə alın. Armudu yayda, narinqini qışda. Necə deyərlər, hər şeyin öz vaxtı var. Aygün Əliyeva, Şahin Mirzəyev, Lənkəran.